Cisim üfüqi müstəvidə bərabər sürətlə hərəkət etdirilir. Bərabər sürətlə sözü var. Bu sözə diqqət yetirmək lazımdır. Bu sözü siz belə deyək, yaddaşınızda saxlayın. Hərəkət etdirilir. 10 metr yer dəyişmədə, deməli yer dəyişmə verilib. Yer dəyişmə də S hərfi ilə işarə olunur. S bərabərdir 10 metr. Dartı qüvvəsi nə qədər iş görər? Dartı qüvvəsinin gördüyü işdə bilirik ki, A hərfi ilə işarə olunur və indeksində D yazırıq. Bizdən bunu soruşur bu kəmiyyəti. Biz də bilirik ki, hansı qüvvə olur olsun, onun işini hesablamaq üçün mütləq və mütləq biz həmən qüvvənin qiymətini vurmalıyıq onun icra etdiyi yerdəşməyə. Dartı qüvvəsinin onda işi bərabər olacaq. Dartı qüvvəsinin qiyməti, yəni F dartı vuraq S-ə. Bizə nə lazımdır? Görürük ki, S və F dartının qiyməti lazımdır. S-in qiyməti var, şərtdə verilib. Amma bizdən dartı qüvvəsinin qiyməti yoxdur. Bu zaman nə edirik? Diqqətimizi yönəldirik artıq bərabər sürətli sözünə. Sürtünmə qüvvəsinin təsiri altında hərəkətdə bilirik ki, əgər cisim bərabər sürətlə hərəkət edirsə, bu zaman sürtünmə qüvvəsinin qiyməti dartı qüvvəsinin qiymətinə bərabərdir. Deməli, onda F dartı bərabər olur F sürtünməyə. Bunlar aydındır. Bəs sürtünmə qüvvəsinin də düsturunu bilirik axı. Nədir? Mü, M, J. Bunu yerinə qoyduqdan sonra artıq avtomatik nə edə bilərik? Hesablaya bilərik. Münün qiyməti var 0,2. Vururuq M kütləmizə 1 kiloqram. J-nin də qiyməti var, şərtdə verilib 10. Neçə elədi avtomatik? 2. Dartı qüvvəsinin qiymətini tapdıq 2. Onu da biz avtomatik burada gördüyünüz bu düsturumuzda, baxın, bu düsturumuzda yerinə qoya bilərik. Dartı qüvvəsinin işi o zaman bərabər olur. 2 vurulsun 10-a, o da eləyir 20 joule. İndi isə ikinci sualın izahına gəlin baxaq. M bərabər 5 kiloqram kütləli yük. Kütləmiz verildi. M bərabər oldu 5-ə. 40 Newton qüvvənin təsiri ilə bərabər təcillə hərəkət etdirilir. Qüvvə də verildi. F bərabər oldu 40-a. Bizdən blokun təcilini soruşur. Blokun təcili də A hərfi ilə işarə edilir. Verdik sual işarəsini. Sürtünmə və blokun kütləsi nəzərə alınmır. Əgər sürtünmə blokun kütləsi nəzərə alınsaydı, məsələ başqa tipdə olacaqdı. Və deyək də, bu bir qədər bizim xeyrimizədir. Sürtünmə və blokun kütləsinin nəzərə alınmamağı. İndi başlayaq. Şagirdlər nə edirlər? Newton ikinci qanunundan A bərabərdir F bölək M-dən. F-i 40 götürüb, M-in də yerinə 5 qoyurlar, 40-ı 5-ə bölüb 8 alırlar cavabı. Xeyr, belə deyil. Bizə lazım olan nədir? Baxın, bloka baxıram. Nədir? Tərpənən blokdur. Görürəm, tərpənən blok, hansı ki, baxın, bu tərpənən blok qüvvədən neçə dəfə qazanc verir? 2 dəfə. Onda nə etmək lazımdır? Mən həmin bu iplərə düşən qüvvəni də tapmalıyam. Həmin bu iplərə düşən qüvvə, əlbəttə ki, nəyə böləcəm? 2-yə böləcəm. Çünki blok 2 dəfə qazanc verir, tərpənən blok. 2-yə böldük, 20-20 bu iplərə nə aldıq? Qüvvəni aldıq. İndi mən baxıram, mənim həmin bax bu yükümü M bərabər 5 kiloqram kütləli yükümü dartan ip hansı ipdir? Aşağıdakı ipdir. Həmin aşağıdakı ipə təsir edən qüvvə neçədir? 20-dir. Ona görə siz qüvvəni 40 yox, 20 götürməlisiniz. 20-ni onda, baxın, F-in yerinə 20 yazırsınız. 20 bölək, M-in də yerinə 5. 20-yi də 5-ə böldük. Neçə aldıq? 4. Cavab 4. Bu qədər sadə.